Baş sponsor Oba Marketlər şəbəkəsinin təqdimatı ilə İşdə Məhəbbət Macerası serialı başladı. Soy Production'ın təqdimatında. Eşkin məhəbbəti düşüb canıma, ana göz yaşını sil qanoyalım. Eşkin məhəbbəti düşüb canıma, ana göz yaşını sil qanoyalım. Yaşımı 20'ni yadlayıb keçir, yaşımı 20'ni adlayıb keçir. Gözlüyə bilmirəm il qanoyalım, özün dərdlərini bil qanoyalım. Hala! Bakir! Bəli, Sevda xan həzrətləri. Mən səni bu öydən iti qovlayan kimi qovladım ya yox? Ondan da pis qovmuşdunuz. Prosta Hə nə prosta? Nə itinazım sənin bu öydə? Hə? Nə itinazım sənin bu öydə? İndi mən səndən canlı qurtarmaq üçün göndərim səni xarici oxumağa? Hə? Hani mən Hacı Yılmaz'ın Tağıyevəm. Mənim pulum var. Cavab ver də. Zəngəliyim bu dəqiqə polisə. Tutturum səni. Hə? Səndə elə bəxt var ki, svolaç. Ev tustağı eləyəcəklər səni. Rayona getməyəcəksən ki, burada ev tustaqlığı çəkəcəksən. Mən sənin əlindən hara qaçım? Hə? O qədər haqlısınız ki, Hə? vallahi billahi düz sözə nə deyəsiz. Mən də başarmıram. Nə olsun bizi eyni ana doğubdu. Qapıdan qovuram, bir də baxıram şimşirli pəncərədən girir. Sürtürsüz da. Ha. Elə bil ki, pəncərəni də qızınız açır deyin biləsiz. nə qayırım Sevda xanım. Özümlə bacara bilmirəm də, yuxularım ərsə çəkilib. Qara sevdaya düşmüşəm də. Yox! Qara sevdaya düşməmsən. Süz qara sevdanı palçığa salmışsınız. İndi belə çıxır ki, ya, sən mənim qızıma vurulmusan. Sənin o başın üçün. Sən mənim evimi, malımı, mülkümü, həyətimi, bacamı sevirsən. Sən mənim qızımı sevib eləmirsən. Vəssalam şüd tamam. Bakıda yazmayarsın. Bakir, mamam nə deyir? Bildi ki, mən çağırmışam səni. Bax, məni satma ha, yoxsa deyəcəm ki, sırğanı sən oğurlamsan. Sənə dedim ha, yoxsa səni özümə həsrət qoyaram. Mən heç nə deməmişəm, bayaqda maman ölülərimi yada salır. Elə ölülərim var ki, heç mən tanımıram. Akazmışqa maman tanıyırmış. İnanmırsan, sən gedirəm eşit. Qız mənimdir, kəlamətinə bələdəm, ay bala. Bu gecələr yatanda elə xoruldur, hələ bilginən ki, fil xorulduyur. Səhər bu yatdığı yorğan döşeyi mən geri değişdirəm. Ne üçün? Çünki at kimi təpi yatır. Özündəki allergiyası var, allergiyası. Ay, Sevda xan, lap elə. Ay, bundan da beş bətəri. Anayam, danışa bilmirəm. Yandıram. Qızım da axı sağ olmamış. Sevda xanım, əsas odur ki, yaxşı ürəyi var. Sənin başın üçün yaxşı ürəyi var. Yox bir yaxşı
Mamaya bax, məndə salamat yer qoymadı ki. İt kimi, at kimi, dəvə kimi, fil kimi bu nə deməkdir? Yaxşı mama, eybi yox. Eybi yox, belə olsun. Mən sənə sırqovu oğurlamağa da bax, yüngül belə peşmançılıq hissi çəkirdim. Amma indi deyirəm ki, əcəb olub. Əlimin içindən gəlir. Yaxşı olub. Danışanda qardaş bacı ağzınıza çullu dovşan yerləşmir. Tı yoxdur. İndi çığ deyən yoxdur. Hamısı çığ deyir. Sən düz demədin. Neysə. Hə, görmürsünüz sevgi mənə oxşamır. Oxşamır. Deyirəm görək. Bizim o vaxtı bu kişi ilə rituzlarımız uyğun gəlmədi. Elə gözlədik, dedi yox elə ölərəm, gəlmərəm. Ona görə getdik uşaq evindən bunu götürdüm. Uşaq evi. Ya bağışla mənə, nəyiniz uyğun gəlmədi? Savadsızsan sən deyə. Hı. Sən medisina bilmirsən axı. Rituzlarımız, qan zatlarımız. Resurslarınız. İndi neyini mən aparıb o uşağı qaytarım? Detdomdan götürürsün. Tarsan. Sevgi bilir. Hadi. Birdən ağzıçırıqlıq eləyərsən ha. Nə badə. Məhəbbət, mənim xasiyyətimi sən demisən. Deyirəm. Ağzıcıqdır. Yox gör, bu sevgi elə bilir ki, siz onun anasısınız. Elə bilir. Elə danışır. Elə bilir. Gör bilsə ki, anası deyilsiz, onda başınızda qoz qırar ha. Yox, heç qələt eləyər. Bilməsin, bilməsin ha. Eşitdi, bilməsin. Mən başımın gələnə bax da. Ay, bu nə danışdı? Şokdayam da, şokda. Yazıq sevgi, dəli olub indi. Sevgi mi? Hə, Dəli mi? hə. Niyə ki? Bilsən məhəbbət, şey deyib, nidarazumeniya olub. Ay, nə nidarazumeniası? Ürəyim sıxıldı. Elə bil ki, Sevdə xanım deyəndə ki, sevgi bunun doğma qızı deyil, Aha, sevgi eşitdi. Nətərsə. sevgi mi? Ha. Nə tərişdi? Sevgi yanımızda deyildi ha. Bir dəqiqə. Elə bil ki, Sevdə xanım danışanda mən Sevgiyə zəng eləmişdim. Sevgi də hamısını eşitdi, üzümə adboy verdi. Niyəsə? Yaxşı da, mən bir dəqiqə sakit ol da, bir dəqiqə. Yaxşı da, bir dəqiqə. Səni görüm arvad üzünə həsrət qalasın. Duyunu qorxuş eləmə adam. Səni görüm toy günündə heç kim pul yazdırmasın, qalasan restoranda zalon. Səni görüm, ay gecə, lunatik kimi gedib girəsən arı yuvasına. Arılar səni deşik-deşik eləsin. Su içəndə 100 yerdən fışqırasan. Ay gəl bura. Ay gəl bura. Ay sən mən başıma oynaşma. Ay sən... Bir dəqiqə də məhəbbəti bir dəqiqə də sən. Ay bir dəqiqə. Ay sakitləş da. Ben yox niyə gəlirəm ki mən? Yox niyə? Deyirəm, gedir. Get. Sevgi. Hara girsən nə olsun? Əlimi burax, taksi gözləyir. Evdən qaçırsan? Evdən qaçmıram. Ağılsız. Gedirəm sırqalar satmağa. Mən də bildim evdən qaçırsan. Neysə, mama soruşsa deyirəm probeşkadayım. Yaxşı, heç kimə çıxmır. Yox, mən o söz deyə bilməyəcəm. Gələndən sonra özün deyərsən. Salamünaleyküm. Xoş gününüzə gəlir. Elim, günüm, obam sənsən. Hara getsəm, obam sənsən. Obadan var bəyəm. Bax. Bundan da yaman xoşlayıram.
Çayla nə gedir, nə gedir. Vay, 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 vay. Boşluğum çox olur. Simişkadan yatdan da istəyərəm. Allah. Nə desəm var da, nə desəm var da, bunun dadına baxaram. Vay, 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 vay. Nələr yoxdur, nələr yoxdur. Salfetkam da qutarmışdı. Yan görək. Nə deyərsən var, vay, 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 vay. Şampunla yatdan xoşum gəlir. Uy, qavlar təzə almışam. Var da, borluqdur da, nə borluqdur. Borluqdur. Nə istəyirsən var. Arada mənə şeir zad gəlir. Şeirdən zaddan da yazım. Qəşək də ruşqadır. Yazıram, bozuram, yazıram, bozuram. Bay, bay, bay. Qreşkam da qutarmışdı. Vay, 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 vay. Makaron, makaron əla. Düydən yatdan. Vay, vay. Baba, nə yoxdur? Quş südü can dərmanı. Arada tiraj eləyirlər. Qəşək, mən də çeklərimi yığıram. Mobil tətbiqdən də keçirəm qeydiyyatdan. Gətirdi də, bir də gördün, şansım gətirdi. Qüdrət, səni quru yola yox, qara yola gələsən. O qədər nervçat olmuşam, səsim də oturub. Sən görüm səsin açılmasın. Salam əleykum. Bağışlayın, qonşudur. Hə, kişidir, deyim biləsən. Atmısan, getirsən, oturmuşsan rusetlərdə. Mən sənin məsləhətimlə niyə qulaq asım, heç başqa vaxtda sözünə qulaq asan adam gördüm. Bakir'i hardan gətirdim, soxdum bu evin içinə. Gəlin uşağa gələr. Sən nə tərsən, elə də qaynın. Vallahi başıma oyun açır, qızla cük-gül dəşir. Sevda bu yandan üstümə şığıyır. Gəl, otur, cavab ver. Sən orada, mən sənə bir dənə sözüm. Bir tikə mən burada çörək tapıb yesəm, papağını orada göyə atarsan. Səni görün, papağını göyə atıb heç tutmayasın. Bax qız, sənə bərbəzək yaraşır da. Deyirəm, bu gədə mən evdə olanda mənim otağıma girib. Gör, indi mən öydə olmayanda bu otağı şimon eləyir, şimon. Şimon? Burada dur. Əsaslar. Ben hamısını geçizdirənə qədər bir dənə mən can qoymuşam. Heç yoxdur. Sırğalar yoxdur. Məhəbbət! Bakir! Sizi mənə urcaq eləyən natabatasına ləyət! Oxa! Səni görüm yarıma. Səni yarıma elə. Bakir! Bir başı qaldır o telefondan, girib içinə. Nə axtarırsan, nə oxuyarsan, hara çıxarsan sən. Bə demirsən, o sevgi evdən qaçar, çıxar, gedər. Hadi, qaçsa mənə ilə qaçar da. Başqa yerə gedir. Nətər deyir, əlin tərsi ilə buna qoy, getsin, girsin divara.
Başqa nə on çıxardırsınız? Mənim xəbərim yoxdur. Ne olsa ne koyacak biz? O, məhəbbət sen bilmeyen şeye kurt düşer. Narahat olma. Ha, məhəbbət eşitsən. Qulaq ası. Zəhər. Ha, deyirəm sən də burdasan, Sevda da burdadır. Bəlkə mənim üçün elçiliyə gedəsən, hə? Bakir, bəsdir mənim ömrümü taporradın. Ay, sənin əlindən sabahdan axşama qədər nervi çat kəsirəm hə. Ay, bəsdir, ay, abrın olsun. Ay, deyirəm sənə ki, sən Sevdanla bu Sevdanın söydası baş tutmaz. Başa düşmürsən? Boy, nəslimizdə də bir ortalığa çıxan kişi yoxdur ki, geçin olsun səni elçi daşın üstündə. Boy, özümüzə bab adam çıxar, ondan sonra alarıq. Boy. Qulaq ası, məhəbbət. Sən deməmişdin, amma indi deyirəm. Mən həkimə getmişdim axı. Həkimə getmişdin? Ha. Həkim nə dedi? Nə bilim, həkim Həkim nə dedi? Bakır ürəyim partladı. Ay, ürəyim partladı. Ay, həkim nə deyib sən? Təzəqin qalxacaq sakit ol da. Elə ki, həkim dedi ki, mən evlənsəm, mən lunatikliyim keçib gedəcək. Karoç, mənə arvad lazımdır. Sünə. Dolamısan məni. Rədd ol buradan. Evlənsə bunun lunatikliyini keçəcək. Nə dedim, mən sana da ki, elə başqa söz deyirəm, evlənmək istəyirəm də, mən də kişi deyiləm mən. Kişidir bu. Evlənmək istəyir bu. Ağzında spişka ilə evlənəsən. Çox gəzdir o spişkanı. Həkim deyir, evlənsən, lunatikliyin keçəcək. Fikir verir. Hamşı sarmışdı saksıya. Bir dəqiqə. Vəbşə bilirsən nə var? Mənim heç kimə ehtiyacım yoxdur. Özümə nə gəlib mərmi? Gəlib mərdanə Sevdadan qızını özüm istəyəcəm. Deyəcəm mən qızını sevirəm, qızını da məni sevir. İcazə ver, qovuşaq da, bir-birimizə xoşbəxt olaq da. İcazə verdi, vermədi. Gəlib yenə qızlarından uğrayacam, qoy ağlı gəlsin başına. Beynim söndüyəm mərmi. Bakirin beyni söndüyəm yenə. Mən bölgüm olmasa da, mən özümə bölgü eləməyi bacarıram. Sevda xanım, o bilin ki, Bakirin sevgisine heç kim stop deyə bilməz. Eşitdiniz? Belə də ki, mənim... Ne oldu ha buna? Ay, yeri değil bir tek. Məhəbbət tez gəl Sevda xanımın otağına. Nasıl olub? Ya bilmirəm, nə qədər tərpədirəm, o oyanmır, yıxılıb qalıb burada. Boy, ay Sevda xanım. Boy. Boy, boy, boy. Boy. Boy, boy, boy. Ay Sevda xanım. Ay Sevda xanım. Ay Sevda, bunu niyə töküm demə? Ay Sevda xanım. Boy. Boy. Ay Sevda xanım. Ay Sevda xanım. Bizi qoyub hara gedirsən ay Sevda?
Ne oldu sənə? Biz hələ quda olacaktıq, ay Sevda. Qudalar mahnısına qol qaldırıb oynayacaktık, ay Sevda. Yol verin, qudam gəlir. Ənəsiz adam gəlir, ay Sevda. Oy, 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 oy. Can, Bakir, qaç su getir. Ay, ne oldu? Ay Sevda hanım, Sevda hanım, can. Çok ürəyimə salma, başa düşürəmi? Ürəyə salınasıdır. Elə, qız da belə. Cəhənnəm olsunlar, hiçbirine de fikir vermə. Ərə get, kef elə. Eşitirsən məni? Bir nə dedilər, acı oğlu aç. Dedi oldu yemədi. Hə? Mən bilsəm ki, məni hodu-hoduya götürməz bu biqriyyət qohumlar, qonumlar, qonşular. Mən bu dağa gedərəm. Ərə. Bəs nə? Arvada ər lazımdır. Arvada uxajor lazımdır. Uxajor əlaydı. Bəli. Əlbəttə. Hanı? Sən də canında azı yoxdur. Nöşün? Ər sözü eşidən kimi gözü açdın. Az. Dul arvada qəbirdə deyilən ər, gəlini paltarında, başında fata, əlində gül duracaq ayağı. Hətta. Ər belədir. Az. Heç soruşmursan ki, ya kişi ilə svidaniya gelmişdin, nə oldu? Sən can nətər oldu? Bomba. Yaxşı. Deməli, mən getdim, düşdüm taksidən. Gördüm ki, bu da gəlir. Geldim. Sevda Hanım geldim. İçin. Bu da su. Gəldi qəfil xəbərçi. Ver bacıma. Mən sizə inanmıram. Yalan nə deyim? Bəlkə ora zəhər qatmısan. Əvvəl özün iç. Özün iç. Özün iç. İç. İç baxaq görək nə gətiribsən də. Yo, ayaqlarımı da sal içinə. Ondan sonra içərim. Mən istəmirəm. Hələ bir duyan görək sənə nə olacaq bunu içəndən sonra. Ay Sevda xanım, mən düşmən deyiləm sizə. Ya için, vallahi narahat olmayın. Biz qohum olacağıq, Sevda xanım. Nə? Qohum? Sevda xanım, bax bu sözü burada deyirəm. Barmağını ısır, hə. Sizin başınızdan bir qıl Nə? tük əski yola. İnanın ki, mən dağıdaram bu evi, yandıraram bu evi. Hirslənmə günə, nöş hirslənirsən, nöş dağıdırsan, nöş yandırırsan. Mən dişimlə, dırnağımla bu evi tikmişəm, ay bala, yavaş. Yaxşı. Burada gözləyin məni. Gözləyirik. Gələm məndə. Gəl. Geri. Baş üstə. Qapını bağla. Baş üstə. Sizi didərgin, düşəsiz elə. Necə mənim evimdən, mülkümdən didərgin salırsınız. Düşəsiz sizi didərgin. Bakir. Mamam necədir? Az girdim otağına, gördüm ki, andan uzanıb. Amma yox, bu o uzanmaqdan deyildi, elə ki, anormal uzanmaq idi da. Nəsə hiss elədim ki, yaxşı deyil. Vəziyyət o deyil, tez elə qorxdum, məhəbbəti çağırdım mən də. Qulaq as. Sən yenə niyə mama otağına girmişdin? Nəsə götürürdün? Yox, sevgili, sən fikirləşdiyin deyil, narahat olma. Yəni bilirsən ki, mən bundan sonra səndən xəbərsiz heç nə oğurlayıb eləmərəm. Ancaq səninlə. Prosta istədim girim yanına danışım ki, mən sevgini sevirəm də, o mənimdir. Riski beynə vurdu belə yanan yerdə. Azayı, dedim girim danışım, qoy bilsinlər, birdən sənə məndən xəbərsiz başqasına verib eləyər. Mənim ürəyim partlayar, bir aya arıqlayıb 13 kilo olaram. Yaxşı, hiç demə.
Nə olur da sən? Amma ki, sən onu bilmirsən ki, başın işləmir axı, sən bilmirsən ki, sevirəm sözünü ona yox, mənə deməliydim. Yox da, mən sənə üzvə deyə bilmirəm. Ancaq arxanca danışa bilərəm də, üzvə deyə bilmirəm. Eyvə, öyrənərsən, hələ nə yaşın var? Qulaq as. Mama indi necədir? Yaxşıdır qaynanam. Sırğanı bilmir. Ha, bax onu bilmir. Görünmez. Sırğanı pulu xərcləyərsən. Sağ ol. Yaxşı şeylərə xərclənmə. Ha, narahat olma. Nakir bilir nəyə xərcləməyə lazımdır. Nə izlənirsən? Gəl burada başla. Mən girəm içəri. Get. Get balam, get. Haradaydın Naz? Probeşkadaydım, amma görmürsən, kurskadayım, qaçırdım. Sən məni elə salmısan. Sən məni dolamısan. Günün günorta çağında probeşka olar. Sən mənim indiyənə qədər sən bilirsən ki, ananın üstünə bir dənə erkək milçək də qonmayıb. Hə? İndi sən bundan sonra mənim adımı çıxartmaq istəyirsən, məni biabır eləmək istəyirsən. Ay mama, gör mənim neçə yaşım var, ayağımı bağlamaq istəyirsən məni. Türmədir bura. Qoy gedim gezim də mənim yaşımdakılar gör neynirlər. Özdən mində hoqqadan çıxırlar. Mənə çatanlar ancaq deyingirən. Sənin anan burada ölmüşdü. Yıxılıb ürəyə getmişdi. Sən yoxsan. Ağzım əyilmişdi. Sən yoxsan. Ürəyim partlamışdı. Sən yoxsan. Bəlkə mənim dilim qatdan idim. Sən yoxsan. Bəlkə elə o dağı öləydim. Ayda. Sən yoxsan. Bəlkə mən elə özümü saxlaya bilməmişəm. Qoca arvadam da. Hə. Əynimi dəyişmək lazımdır. Sən yoxsan. Yaxşı, bunları qoyaq bir qırağa. Bunları qoyaq bir qırağa. Haradaydın? Ay mama, dedim də probeşkadaydım. Yəni Yaxşı, bunları qoyaq bir qırağa. Nə soruşmursan ki, hə? Ay ana. Ay sənin nöşün ürəyin getdi. Nə soruşmursan? nöşün ürəyin getdi. Nöş gedəcək. Açdım siyirməni, gördüm sırğalarım yoxdur. Hələ bildim ki, hovurdu məni. Haçan özümdən getmişəm, haçan belə yaman günə qalmışam, xəbərim olmayıbdı. Sağ olmasın o şeylərdir, o kamera düzəldənlərdir. Gəlib çıxmadılar ki. Hər gün səndən soruşuram, deyirsən ki, mama işləri var. İşləri var. Heç bunların işləri qutarmır. Ay mama, ağzımdan çıxanı demişəm onlara. Deyiblər ki, hər dəfə fırladılar, hər dəfə bir bəhanə gətirirlər. Deyiblər ki, vaxtları olsa düzəldəcək. Deyirsən, yaxşı-yaxşı baxmısan, yəni bəlkə harası düşüb eləyib. Da hara qoymuşam, ora baxmışam da. Hara düşəcək? Hara qoymuşam, orada baxmışam. İndi yəni hər şeyi Bakir'in üstünə atmaq olmaz da. İndi yazıq neynəsə ömründə bir dəfə oğurluq eləyib, onu da lunatik olanda, yəni belə normal adam olaraq yox. Yəni günahdır da, hər şeydə elə zırt Bakir elədi, olmur. Şey deyim, ay mama, gəldi gedər dünyadır, əşyalar qalacaq, Süleymana qalmayan dünya bizə də qalmayacaq. Yəni neynirsən bu qədər qızılı yer? Ancaq qızıl. Sən əsas sağlamlığını, sən sağlamlığı fikirləş. Şey, həkim çağırım sənə. Həkim yani heç soruşur ki, hə, getmişdin atamla svidaniyə, nə oldu? Ay Soruş da, mama, soruş da. mənə maraqlı deyil. Sənə maraqlı deyil də. Ondan sonra gedərsən təzədən ərə, öcü ata mənə daha maraqlıdır. Nəinki doğma atam, dırnaq arasında doğma atam. Bilərəm ki, sabah elçi gələndə qabağına çıxma bir kişi var. Bizim ikisimizə də ana bala nəsə eləyiblər. İkisimiz də ər axtarırıq. Bakir, Nə da? sən hardan bildin ki, Sevdanın ürəyi gedib, girmisən otağına? Məhəbbət, bax, öz canım üçün demirəm, sən canım üçün deyirəm. Mənim beynim çöndü. İstədim girim Sevdanın yanına, deyim ki, sevgi mənimdir. Aha. Verməlisən mənə, o qızı sevirəm mən.
Yəni, Ha? o da bu, ha. Bakir. Bakir. Düzünü denəm. Sən otağa başqa şey üçün girmisən? Yox, məhəbbət, nə başqa şey üçün. Deyirəm də, elə Allahına şükür eləsin ki, mən hiss edib gedib girmişəm onun otağına, o vəziyyətdə tapmışam onu. Mən girməsəydim nə olacaqdı onun vəziyyəti? Bakir. Düzünü denəm. And içmənəm. Sən otaqdan nəsə götürməmsən? Məhəbbət, bax, sənin o Lenini ağladığın yer var, ha. Bax, məni elə ağlayasan, yalan demirəm. Yox. Buna inanmadım. Dədəmizin canını and iç. İyiydi, mən elə and vermə də. Bilirsən ki, onda yalan danışa bilmirəm mən. Mənə də elə o lazımdı da. Sən elə dədəmizin canına and iç. Bax, mən də and içirəm ki, əgər mənə düzünü desən, Sevdaya sənin üçün elçi gedəcəm. Sus. Bax, gedəcəm Sevdanın yanına, sevgini istəyəcəm ondan. De, yaxın dur, de. Məhəbbət, belə bilirsən necədir, kimisə satmaq kişiyə yaraşmaz. Bakirə yaraşmaz. Amma da sən bacımsan da, sənə deyəcəm. Amma aramızda ha. Ay, söz. Yaxşı. Gözdə kişi sözü. Yaxşı. Sevgi mənə dedi ki, get mamamın otağından sırğanı götür, gətir ver mənə. Satıb sənin oradan hörməti verəcəm də, mənə pul verəcək. Narahat olma dedi, özüm cavab verəcəm. Mən də getdim sırğanı götürdüm, gətirdim, verdim ona, apardı, satdı, mənim payımı gətirdi, verdi. İndi o mənim halalımdır da, məhəbbət düzdür. Baxmadan mən də stress keçirmişəm, həyəcan keçirmişəm. Bir də ki, ev yiyəsi özü halallıq verib də, indi sevgi də ev yiyəsi də, düz demirəm. Aləm məni üçün ölür. Mən də bu köpək oğlu üçün. Xoşlayıram bunda, çox istəyirəm bunda. Nə görə nə qoplayacaq. Hər vaxtınız xeyir olsun. Xəbərlər efirdədir. Oxuduğum xəbərlərin əhvalınıza təsir eləməyinə görə heç bir məsuliyyət daşımıram. Dünən Yasamal rayonu ərazisində Sərraf adlı bərbərlə Mübarək adlı müştərinin arasında insident yaşanmışdı. Aha. Belə ki, bərbər öz müştərisini başqa bərbərxanadan çıxanda görmüş və onu xəyanətli itham eləyərək döymüşdü. Özünü müdafiə edən müştəri də yerdən götürdüyü daş parçası ilə bərbərin başını yarmışdı. Adamı bir dənə giz gülmək tutur. Bu bərbərlərdə deyəsən hamısında eyni xasiyyətdir. Bu qısqanclıq. Gedib başqa bərbərə. Bəlkə heç sənin işin onun xoşuna gəlmir. Bəlkə sən qiyməti qaldırmısan, heç sənə deyə bilmir. Bəlkə sənin heç vaxtınla düz gəlməyib. İndi başqa bərbərə gedib də. Sən cəmatın balasını niyə döyürsən? Bu nə qısqanclıqdır? Siz bir evdə yaşayırsınız, bir yastığa baş qoyursunuz. Bu xəyanətdə ittiham eləyib özdə. Gedib indi başqasına xeyir verib də. Nə olar ki, qoy o da bu dəfə evə çörək aparsın da başqa bərbər. Bəlkə onun klienti müştərisi olmayıb. Nə olar ki, bəlkə onun başını pulsuz qırxıb. Belə qısqanclıq olar, belə özbaşınalıq olar. Bu, bir dənə bərbər deyil, mən hər yerdə eşidirəm. Bir dənə tərs-tərs baxırlar, elə belə ki, hiss edirlər ki, sən nəsə bundan qabaq gedib başqasına sıxdırmısan. Adam elə baxırlar, adam özü etiraf edir. Hə, sən keçən dəfə yol uzun oldu, gələnmədim, getdim baş. Elə şey olar. Adam bu hadisələrdən sonra heç öz bərbərini də dəyişə bilmir. Bu yaşımızda bizi döyüb eləyərlər, biabırçılıq olar. Nə bilim, valla, mən sakit xəbər aparanlara əsəd aparıram da. Bu nətər aparırlar bunu? Oradakı bu emosiya necə içində çəkirlər? Mən çatmır da mənə də. Mən pis görürəm. Elə adam döyərlər. Heç kim yerində deyil. Heç kim. O qədər xəbər aparmaq istəyən istedadlı oğlanlar, qızlar var. Biri gəlsin aparsın da. Elə gələn mən oturum. Nə görmüsünüz mən də, qardaşım? Çatmır da mənə də. Nə bilim, neysə. Bu nə deməkdir? Necə anı? Mən həmişəki dəlliyədə oturmamışam, getmişəm, başqasında oturmuşam. Ona görə adamı döyərlər. Bəxsə, indi gəl, biz dırnağımızı bir adam təmizləyir. Ondan sonra qaşımızı, gözümüzü bir adam təmizləyir. Saçımızı bir adam düzəldir. Birdən indi getdim, mən başqasında oturdum. Ona görə
Mən döyülməliyəm. Toyda da üz-üzə gəldik. Həmin o da üz-üzə gəldik. Hücum çəkərlər bizə, bizi o toyda sürüyərlər, gəlindən 5-5 günə qoyarlar ki bizi ki. Növbəti xəbər. Valideyn WhatsApp qrupunda başlayan söz atmalar məktəbin qabağında sas yoldu ilə bitmişdi. Buna səbəb valideynlərdən birinin WhatsApp qrupunda evdə başqa valideynlərinin geyimini müzakirə eləməyin. Uşaqlar gəlib məktəbdə hamının yanında danışır. Mənə qış da yay kimidir. Nə geyinirəm, yaxşı eləyirəm yazması olub. Həm qəsdinə durublar. Mən özüm tamaşaçı kimi xəbərlərə baxanda hələ bir dəfə də olsun belə mən səhiyyə xəbərlərə rast gəlməmişəm. Bu ümumiyyətlə bu WhatsApp qrupunu ləğv eləmək lazımdır. Bütün ölkəni orada müzakirə eləyirlər. Siyasət, idman, ürəyin nə istəyir orada danışırlar da. Yəni başa düşürəm, yəni lağ eləyin, başqası söz azadlığıdır. Eləyin, danışın, amma uşaqların yanında danışmayın da. Bunlar gedib axı məktəbdə danışırlar. O da o geyimini lağ elədiyiniz adamın da balası onlarla bir yerdə oxuyurdu. O da gedib evdə danışır axı. Bu düz deyil. Bax görsən bir dənə yazışma apardı, çıxartdı böyük bir konfliktə özdə məktəbin qabağında. Heç olmasa məktəbin dalında eləyin də, məktəbin dalına keçin. Məktəbin qabağı bir müqəddəs yerdir də. Orada olmaz axı. Adam belə qalır, bilmirsən kimi qınayasan. Bilmirsən, bax bu söz aparıb söz gətirəni qınayasan. Bilmirsən uşağı qınayasan. Bilmirsən bu valideyni qınayasan. Bilmirsən bu xəbəri mənə verəni qınayasan. Bilmirsən məni işə götürəni qınayasan. Bilmirsən bu WhatsApp-ı çıxardanın əvəcdadını qınayasan. Bilmirsən mənə baxıb bu reyting verən tamaşaçı var ha. Bax ona görə məni çıxarmırlar işdən. Bilmirsən onları qınayasan. Kimi qınayasan? Məni qınayan. Məni qınayan. Mən gedim Moykada işləyirdim və sən xəbər aparıcısan qardaş. Sən nəyivə lazımdır? Nə deyir, düz deyir də. Bir dənə səhv söz demir də. İndi sən mənə deyinən görüm ki, mən kimi qınıyım? Hə? Kimi qınıyım? Məni atıb gedən kişini qınıyım? Tərbiyə verib böyütdüyüm qızı qınıyım? Elan verib evə qulluqçu götürmüşəm. O elan verəni qınıyım? Yoxsa məni doğub boya başa çatdırmamış ölən ananı qınıyım? Anamı qınıyım? Ninəmi qınıyım? Kimi qınıyım? Böcəyim. Böcəyim. Arım. Arım. Necəsə? Deməli, bugün mamanın çimən günüdür. Mən axşam onu çimizdirəm. Sənə tapşırığım. Gedirsən, bax, həmişə kimi. Gedirsən otağa. Orada bir dənə üzüyü var, görəcəksən, eçər brilyantlı. Onu götürürsən. Bir dənə də orada bir sapır brilyant qarışıq bir dənə qolbaq var. Onu da götürürsən. Axşam fit çalıram, gələrsən o burada dünyasın. Götürsən, verirsən mənə. Nasıl? Ref. O, Sevgi. Sən bildiyin qrabit etsən. Qrabit nə olur? Nəsə borcun zadın var kiməsə? Şimdi xərci lazım. Doğru sual vermirlər mənə. Lazımdır da, olsa deyərik. Sən başqa sual vermədə, sən dediyim elə. Eşidirsən məni? Eşidirsən məni? Mən ələ-əlili zad eləyən deyiləm. Deməli, sən bana görə çağırmısan da mənə, güya ki darıxırsan da mən üçün. Mən heç nə uğrayan deyiləm. Mənim uşaq vaxtı əlimə dağ basıblar, ondan sonra qorxuram. Kişi ol, kişi ol, Vallaha qonağa deyərəm ki, sırğaları sən də oturmuşsun, aparıb çatmışsın. Deyərəm, məni tanımırsan sən. Şantaj edirsən məni? Hər şantaj edirəm. Git nə istəyirsən, elə problem zad yox da, onsuz da doğmana qız dövürsünüz ki siz. Başa düşmədim. Nəyə başa düşmədin, hə? Ki o gün telefonda eşitmədin də sən? Yox. Hayda, yenə özümü zibilə saldım kimi, hə? Eşidirsən, sən bir sir verim, amma mənə şantaj eləmədi. O gün anon dedi ki, sən onun doğma qızı döyürsən, səni uşaq evindən götürüb, ona görə səni çox istəmir. Amma məndən işləmirsən də bu, yaxşı Sevgi, mənim adım olmasın da.
Ayda xanım, bir dənə çubuğunuzu götürün. Ne? Çubuğunuzu götürün. Ne olup be? Tez. Sıxıldım, sıxıldım. Dayan. Bir məsələ var. Ne mesele değil? Bax, mən o söhbəti, o məsələni ürəyimdə saxlamaqdansa, Hə. ürəyimi partlatmaqdansa, deyim qoy sizin ürəyiniz partlasın. Sen can ne olur? Sırğoza uğramışlar, düzdür? Düzdü. Siz fikirləşdiniz ki, onu Bakir oğurlayıb, düzdür? Düzdü. Bax, o söhbət düzdür. Ben bilirdim de. Ben Bakir oğruyum he. Amma sırğanın yerini sənin qızın Namitka verib. Bakir oğurlayıb, verib söygü də aparıb satıb, pulunu da neyiniyib, özü bilsin, yenə də özü bilsin. Salam aleyküm. Aleyküm salam. Mama. Ay mama. Mən sənin doğma qızın deyirəm biyəm. Düzdür. Bu evdə hamı hər şeyin düzünü bilməlidir. Ha Harry, bu evdə hamı hər şeyi bilməlidir. Deməli, yaxşı oğlanlar mənə xəbər verdilər ki, dünən günortalar kafe kimi, axşamlar Naçnoy klub kimi fəaliyyət göstərən yerdə Sevda xalanı bir dənə kişi ilə görüblər. Naşnoy klubda mı? Kişiyle mi? İkiniz mi? Ölübsən ki. Eşkin mehabbeti düşüp canıma, ala göz yaşını sil ben oyalım. Yaşımı 20'ni yadlayıp geçip, yaşımı 20'ni anlayıp geçip, gözlüye bilmine bilgan oyalım, gözün dertlerini bilgan oyalım. Baş sponsor Oba Marketlər şəbəkəsinin təqdimatı ilə İşdə Məhəbbət Macərası serialı bitdi.